Bizim zengin edebiyatımız dünyada tanınır ve biz haklı olarak öz dahi şairlerimizle fəxr edə bilərik. 2021-ci il mənim sərəncamımla Nizami ili elan olunur. 2021-ci ildə biz Nizaminin 880 illik yubileyini qeyd edəcəyik. Yubiley həm Azərbaycanda, həm dünyada geniş qeyd edilməlidir. Dahi Azərbaycan şairi Nizaminin əsərləri dünyaya daha geniş təqdim edilməlidir. Bildiyiniz kimi uzun illər artıq Nizami Gəncəvi Beynəlxalq Mərkəzi fəaliyyət göstərir və bu mərkəzə mənim xüsusi diqqətim vardır. Və mərkəz humanitar qeyri-hökumət təşkilatı kimi formalaşsa da, hal-hazırda mərkəzin fəaliyyəti çox genişdir, çox şahəlidir və Bakıda hər il keçirilən, əlbəttə 2020-ci ildə pandemiyaya görə keçirilməyib, amma hər il keçirilən Bakı Qlobal Forumu dünya miqyasında öz layiqli yerini tutubdur. Bu il biz Nizami Gəncəvinin yubileyini bir də demək istəyirəm ki, geniş qeyd etməliyik. 2019-cu ildə digər dahi Azərbaycan şairi Nəsimi ili olmuşdur. Bunu göstərir ki, dövlət tərəfindən və şəxsən prezident tərəfindən bizim ədəbiyyatımıza, bizim dahi şairlərimizin xatirəsinə çox böyük hörmət var, qayğı var. Nizami, Nəsimi, Füzuli və digər dahi Azərbaycan şairləri dünya ədəbiyyat xəzinəsinə çox böyük töhfələr vermişlər.